Ermənistanda günlər davam edən mitinglər başa çatdı. Paşinyan öz məqsədinə çatdı, o baş nazir seçildi. Öncə oradan başlayaq ki, Ermənistanda baş verən mitinglər sosial partlayış idi, yoxsa siyasi oyun idi? Ermənistanda sosial vəziyyət onsuz da gərgindir. Bu ayrı bir şeydir. Amma Sarkisyanın yenidən baş nazir postuna gətirilməsi ilə bağlı başlanan etiraz dalğası bu sırf siyasi bir proses idi və siyasi prosesin də dalında təbii ki hansısa bir ciddi qüvvə dururdu ki, bu boyda proses qısa zaman kəsiyində geniş vüsət aldı. Eyni zamanda baş nazirin istifası ilə nəticələndi. Yəni, burada müxtəlif versiyalar var. Bir qismi bunu Rusiya ilə bağlayır, bir qismi Qərb ilə bağlayır. Amma nə qədər olsa da, Qərbin də burada hansısa bir maraq olsa da, hər kəs bilir ki, Ermənistan Rusiyanın maraq dairəsindədir, Ermənistan Rusiyadan asılı bir ölkədir. Yəni, onun marağı olmadan, Rusiyanın hər hansı bir iştirakı olmadan Ermənistanda belə bir dəyişiklik baş verə bilməzdir. Sizcə Ermənistan hadisəsində bir dəyişiklik olmayacaq? Ermənistanın oturmuş siyasəti var. Ta Sovet dönəmindən indiyə qədər Ermənistanda oturmuş ideologiya var, oturmuş siyasət var və bu davamlı olaraq gedir. Kimi rəhbər vəzifədə, kimi belə deyək ki, prezident olmasından asılı olmayaraq. Bundan qabaq Koçaryan da prezident olmuşdu, ondan qabaq Terpotrosyan da prezidentlik dönəmində, lap bir qədər əvvəl Sovet dönəmində qayıdaq, Təmirsiyanın dönəmində də xarici siyasət müəyyən yüngül vari belə də, hətlə çox da dərin olmayan karakterlər olmaqla dəyişməz qalır. Xüsusən də Azərbaycana qarşı münasibət, Türk dünyasına qarşı münasibət dəyişmir. Yəni, bu Ermənistanın ideologiyasıdır. Tutaq ki, Ermənistanın böyük Ermənistan qurmaq ideologiyası heç vaxt dəyişməz. Ta ki, qondarma, soyqırım iddiaları heç vaxt dəyişməz. Azərbaycana qarşı ərazi iddiaları heç vaxt dəyişməz. Terrorizm və separatizm dəyişdirilməsi, yəni dövlət səviyyəsinə qaldırması siyasəti dəyişdirilməz. Yəni, bu fərdlərin gəlib getməsindən asılı olmayaraq bu ideologiya qalır və bu siyasət də davam edir. Sadəcə olaraq bu siyasətin hansı yöndə daha agresiv, bir qədər hiləgər, formada bir qədər belə deyək ki yumşaq formada davam elətdirilməsi tendensiyası irəli çəkilə bilər, geri gedə bilər. Yəni fərqlər bunda ola bilər. Məsələn, tutaq ki, Terpotrosyanın dövründə bir qədər liberal yanaşma var idi. Hardasa Hüseynə Dağlıq Qarabağ problemin həllə bağlı bir dəyişim göstərməyə çalışırdı. Amma yenə də əsas məqsəd nə idi? Orada da deyirdi ki, Dağlıq Qarabağ heç vaxt Azərbaycanın tərkib hissəsi ola bilməz. Eyni fikirlər, məsələn, növbəti digər prezidentlərin dövründə də səsləndi. Və Paşinyanın da artıq siyasəti məlumdur. Təxmini iştirikləri biz bilirik. Azərbaycana qarşı mövqeyi aydındır. Və mən hesab edirəm ki, bu yeni baş nazir Azərbaycana qarşı daha belə deyək, agresiv təcavüzkar siyasət yürüdəcək. Bunun biz ilkin şərtlərini də görürük və ilk səfərini işğal olunmuş torpaqlardan başlayıb. Eyni zamanda artıq çox iddialı mesajlar verir ki, Azərbaycan Dağlıq Qarabağ belə deyək ki, icması Dağlıq Qarabağ Respublikası daha doğrusu belə adlandırır. Danışıqlar prosesinin tərkibində olsun. Yəni, bir tərəf kimi tanınsın. Yəni, bunda bu deməkdir ki, Paşinyanın siyasətini biz daha agresiv, daha təcavüzkar bir siyasət kimi izləyəcəyik. O zaman Ermənistan, Azərbaycan, Dağlıq Qarabağ münaqişəsində proseslər danışıqla davam edəcək, yoxsa müharibə ilə? Təcrübə göstərdi ki, bu uzun illərin danışıqların heç bir səmərəsi yoxdur. Yəni, vasitəsi dövlətlər də sadəcə olaraq bir iş yeri kimi, maaş yeri kimi bu postda dururlar. Yəni, hər bir dövlətin burada özünün maraqları var və siz diqqət yetirsəniz həmsəd ölkələrin tərkibində Fransa Ermənistanın daimi müttəfiqidir, strateji müttəfiqidir. Hətta keçmiş prezidenti Sarkozy demişdi ki, Ermənistan Fransanın kiçik bacısıdır. Bu bacı-bacıdan başqa biz nə gözləyə bilərik? Və yaxud da Rusiyanın hərbi müttəfiq eyni
siyasi düşərgədə, eyni iqtisadi məkandadırlar. Amerikada eyni oxşar. Yəni, biz o dövlətlərdən münaqişəni əlimizi sallayaraq o dövlətlərin həllini gözləmək yanlışdırdı. Və biz də hakimiyyətin özü də çox qəribədir ki, sanki Azərbaycanın işğal altındakı olan torpaqları Fransanın, Rusiyanın, Amerikanındır və bunlar azad eləməlidir. Bunları biz, bu torpaqlarımızı biz itirmişik, bizim ərazimizdir, biz ərazi bütövlüyümüzü özümüz qorumalıyıq, özümüz bərpa eləməliyik. Və yanlış olaraq da Minsk qrupu yaranında onun mandatı nədən ibarət idi? Vasitəsi missiyasını həyata keçirmək, münaqişə duran tərəflər arasında vasitəsilik missiyasını həyata keçirməkdir. Amma bugün yanlış xarici siyasət nəticəsində münaqişənin bütün həlli verilib onlara. Və Azərbaycan hakimiyyəti də sanki özünün edəcəyi bir işi yanlış olaraq Minsk qrupundan gözləyir. Və məsuliyyəti də üzərindən atır. Halbuki, həm ölkə başçıları and içəndə, həm bizim konstitusiyamızda və digər məsələlərdə verilən vədlərdə açıq aydın bildirilib ki, Azərbaycanın ərazi bütövlüyü qorunmalıdır, bərpa olunmalıdır. Yəni, bu yoxdur. Biz bundan sonra da ümidlənərkən Paşinyan gəldi, orada belə deyək ki, burada bəziləri onu demokratik bir sürəs, demokratik bir inkişaf kimi qələmə verilə, bu yanlış fikirdir. Ermənistanda doğrudur, müəyyən parametrlərdə Azərbaycanda, Azərbaycanla müqayisədə irəlidir. Tutaq ki, insan haqlarının qorunmasıdır, azadlıqların müdafiəsidir və vətəndaş cəmiyyətlərinin bağlı məsələlərdə, mətbuatla bağlı məsələlərdə, digər məsələlərdə göstəricilər Azərbaycanla müqayisədə irəlidir. Amma bu heç də o demək deyil ki, bu ölkə biz buna münasibətimiz fərqli olsun, biz nədənsə gözləyək ki, hakimiyyətə kim gələcək və bizim də yerimizə o. Ermənistan ən demokratik dövlət olsa belə və hakimiyyətə ən demokratik, ən belə liberal dünya görüşü malik insan gəlsə belə, yenə Azərbaycana qarşı münasibəti dəyişməyəcək. Bu, bunların genindən, genetikasından gəlir. Bu, tarixi bir belə deyək, ənənədir. Uşağa onlar İlk yaşlarından Türkiyə, Azərbaycana nifrət ruhunda böyüdürlər. Belə olarsa, yəni biz hansı ədalət gözləyə bilərik və yaxud da hansı biz yanaşmanı gözləyə bilərik ki, Karapetyan getdi, Ayropetyan gəlib bir qədər yumuşaq münasibət göstərəcək. Bu mümkün deyil. Siz fikir verin, Azərbaycan işğalında bilavasitə iştirak edən və böyük rol oynayan Sarkisyanı ki, Ermənistan cəmiyyəti hakimiyyətdə saxlamadısa, Paşinyan hər hansı bir altı maddı atsa, onu daşqalaq edər. Yəni, bu bir mənalıdır. Və biz çox şey də pesimist yanaşırkən, göy burada Rusiya faktoru var, nə bilim, digər faktorlar var, var. Bunları da istisna deyil. Amma nəzərə almaq lazımdır ki, xalqın iradəsi, xalqın birliyi ortada olanda böyük dövlətlər də məcbur olur əvvəl-axır hesablaşır. Biz bu birliyi göstərə bilmirik. Niyə? Çünki hakimiyyətin özünə də bugün, gəlin sual edək görə, elitanın özünə Dağlıq Qarabağ probleminin həlli lazımdır ya yox, bunu istəyirlər mi? Bax, bu suallardan biri də budur. Sizcə o zaman Azərbaycan Dağlıq Qarabağ məsələsində səsini dəyişməlidir mi? Səsini dəyişməlidir mi? Azərbaycan siyasətini çoxdan dəyişməlidir. Azərbaycan hərbi siyasi xətti seçməlidir. Bax, bir faktı deyim. Ötən il aprel döyüşləri çox qısa sürdü də, bir üçlü sürdü. Birindən dördünə qədər getdi. Biz gördük ki, xeyli irəliləşən var. Ermənilər təşvişə düşdü, artıq qaçırdılar. Biz dörd gün içində nə qədər indi hektarla hesablasaq, xeyli ərazini azad elədik. Amma 20-26-25 il aparlayan diplomatiyada bir adım torpaq azad edə bildik mi? Edəyə bilmədik. Yəni, bu siyasət, bu yanaşma iflasa uğrayıb. Bunu hakimiyyətin özü də etiraf edir. Və dəfələrlə də Minsk qrupunu ciddi tənqid atəşinə tutublar. Yaxşı, belədirsə onda eyni siyasət niyə davam olardı? Yəni, Azərbaycan xarici siyasətini, xüsusən də Dağlıq Qarabağın bağlı mövqeyini müdafiə xəttində deyil, hücum xəttində qurmalıdır. 3-4, birindən 4-4-ü aprel vaxtlarında bizim milli ordumuz çox ciddi uğurlar qazandı. Amma biz bunun davamını diplomatiyada görmədik.
diplomatiyamızda xətt dəyişməlidir. Hakimiyyətin saxlanılmasına deyil, ölkənin ərazi bütövlüyünü, ölkənin işğaldan azad olunmasına doğru yönəlməlidir siyasət. Bu istiqamətdə aparılmalıdır. Lobbiçilik də bu istiqamətdə olmalıdır. Xərclənən pullar da bu istiqamətdə olmalıdır. Bütün vasitələr, bütün imkanlar buna yönəlməlidir. Bu yoxdur, bu ortada yoxdur. Yəni, təşəkkür edirəm, salam, zətanlı və dəyək çağırıq edirəm. Mən təşəkkür edirəm, mənim.